Dönər xanalar hər addım başı rastlaşdığımız ictimai iaşa obyektləridir. Türkiyə küçələrindən ölkəmizə keçid edən bu asan başa gələn fast food növü ilə zəhərlənmələr də tez-tez və rahat olur. Tərkibinə əlavə olunan məhsullar, eləcə də hazırlanması son dərəcə diqqətli olmağı tələb edir. Əks halda xoşa gəlməz vəziyyətlə üz-üzə qalma ehtimalımız yüksəkdir. Buna nümunə olaraq oktyobrun 24-ü Binəqəsəbəsində şagirdlərin dönərdən kütləvi zəhərlənməsini göstərmək olar. 1 manat təqdim olunan dönər 20-dən çox ailənin böyük narahatlığına, uşaqların səhhətləri ilə sınağa çəkilmələrinə səbəb oldu. Qiymətindən aslı olmayaraq onların hazırlanma şəraiti, tərkibinə vurulan ətin mənşəyi, gətirilməsi, saxlanması və ümumi nəzarət isə hər zaman sual yaradır. Qazancı vicdanından artıq dəyərləndirənlər isə bir çox hallarda sanitariya qaydalarına riayət etmir. Bilmirəm, evdən pulu qoyuram ki, uşaqdır, biləndə görür, biri istəyir, o da istəyir, alır. Paltım uşaqları zəhərlənir, dil bilməz uşaqdır. Bilmir yax onun içinə nə qatırlar. Yəni nətər deyirlər, mən nə biləm onun içində nə qatırlar, yəni, mayonez qatırlar, nə biləm, nə qatırlar, nə heç içi ol onun içində nə olur. Bilirsiniz, mən məvəziəm uşaqlarımı almıram heç vaxt. Elə şey almamışam. Yəni yalan deyərəm ki, dönər alıram, belə şeylər yox. Mən evdə nə varsa onu bişirirəm aparıram. Dönər satışını təşkil edən ictimai yaşayış obyektlərində nəzarətin təşkili ilə bağlı Qida təhlükəsizlik agentliyinə müraciət etdik. Qurumdan bildirildi ki, bu cür obyektlərdə nəzarətin təşkili, qida təhlükəsizliyinin təmin olunması və istehlakçı hüquqlarının müdafiəsi sahəsində tədbirlər aparılır. Bu məqsədlə 2023-cü ilin 9 ay ərzində respublika ərazisində 8 planlı 4-ü plandan kənar olmaqla 12 çi dönər istehsalı, həmçinin 54-ü planlı, 36-sı plandan kənar olmaqla 90 dönər hazırlanan ictimai yaşayış müəssisəsində yoxlama aparılıb. Yoxlamalar zamanı 11 çi dönər istehsalı və 82 dönər hazırlanan ictimai iyaşə müəssisəsinin nöqsanı aşkarlanıb. Çi dönər istehsalı müəssəələrlənin 3-ü ilə bağlı istehsalın və məhsul satışının qadağan edilməsi, 3-ü ilə əlaqədar satışın dayandırılması barədə məhdudlaşdırıcı qərar verilib. Həmçinin həmin müəssisələrin 11 vəzifəli şəxsi barəsində izbati Təmbih tədbiri görülüb. Bir müəssəsədə uyğunsuzluq aşkar olunmadığı üçün yoxlamanın nəticəsi qənaət bəxşi hesab edilib. Dönər hazırlanan ictimai yaşayış müəssisəsindən isə 3-ü ilə bağlı işlərin görülməsi, xidmətlərin göstərilməsinin dayandırılması, 27-si ilə əlaqədar məhsul satışının dayandırılması və qadağan olunması, 26-sı ilə bağlı iş personalının işdən kənardaşdırılması barədə məhdudlaşdırıcı qərar verilib. Agentlikdən bildirildi ki, həmin müəssələrin 82 vəzifəli şəxsi barəsində inzibati Baytı tənbeh tədbirləri görülüb. 8 müəssisədə uyğunsuzluq aşkar olunmadığı üçün yoxlamanın nəticəsi qənaətbəxş hesab edilib. Yoxlamalar zamanı qida obyektlərinin qida təhlükəsizliyi qayditatına alınmadan fəaliyyət göstərməsi, çi dönər ətinin müşayiət edici sənədlərinin, yəni ekspertiza aktı, baytarlıq şhadətnaməsi çıxarışının olmaması, çi dönər hazırlanan müəssisələrdə texnologiya ardıcıllıq prinsiplərinə əməl edilməməsi, dönərin hazırlanmasında istifadə olunan xammalın temperatur rejimində əməl edilmədən saxlanılması, biş iş dönerin realizə olunarkən temperatur rejiminə əməl edilməməsi, mənşəyi məlum olmayan xammalın istifadə, məscənin sanitar texniki vəziyyətinin qeyri-cənaət bərx olması, işçilərin gigiyena tələblərinə riayət etməsi üçün şəraitin təmin olunmaması və onların ilkin və dövri tibbi müayinədən keçməməsi, müəssisələrdə dezinfeksiya, dezinfeksiya və ya deratizasiya işlərinin aparılmaməsi kimi uyğunsuzluqlar aşkar olunub. Grumdan o da qeyd edildi ki, multimonitorinq planının icrası məqsədi ilə ölkə ərazisində fəaliyyət göstərən dönərxanalarda hazırlanan dönər məhsullarından 193 nümunə götürülərək, müayinə məqsədi ilə Qida Təhlükəsizlik İnstitutunun müvafiq laboratoriyalarına təqdim olunub. Nümunələrin sınaq nəticəsinə əsasən 181 məhsul normativ sənədlərin tələblərinə cavab verib, 12 məhsulda uyğunsuzluq aşkarlanıb. Uyğunsuzluq aşkarlanan məhsul istehsal edən müəssisələr barədə Bu veriricilik çərçivəsində zəruri tədbirlər həyata keçirilib. Qida təhlükəsizlik agentliyi əhalinin sağlamlığının qorunması və təhlükəsiz qida məhsulları ilə təmin olunması istiqamətində ardıcıl tədbirlərin bundan sonra da davam etdiriləcəyini vurğuladı.